Son həftələrdə respublikada hava şəraitinin kəskin dəyişməsi bəzi rayonlara güclü yağış, bəzlərinə isə qar yağması kənd təsərrüfatı üçün problemlər yaratdı. Əkin sahələri sel bastı, artıq çiçək açan ağacları soyuq vurdu. Nəticədə yüzlərlə fermer maddi çətinliklə üzləşdi. Belə vəziyyət aqrar sığortanı daha da aktuallaşdırıb. Mövzunu isə əməkdaşımız Elnur Teymurov Qubadadır araşdırıb. 10 il əvvəl çayaşəl gəldi, su basdı bu 40 sot ərazini. 2-3 il oradan heç bir meyvə bəhər ala bilmədi. Amma belə fikirləşirəm ki, çığortalamaq vacib idi. Qubada bağçılıqla məşğul olan fermerin üzləşdiyi hadisə ona sığortanın əhəmiyyətini başa salıb. Çünki təbiətə bel bağlamaq mümkün deyil. Sel gəlir, küləy əsəri, donu düşür və əkin sahəsinə bağa çəkilən zəhmət bir dəqiqənin içində zay olur. Son illər belə təbii hadisələr daha da artıb. Müəyyən elə işlər var ki, o, arizol hisseciklər çoxalır havada. Sonra müəyyən zərrəli qazlar atmosferə qalxır, istixana effekti yaranır ki, birdən-birə belə təzadlar formalaşır. Qubara rayonunda da aqrar sektor hər zaman risk altındadır. Rayonun rejiyefi və iqlimi həm meyvəçilik, həm də taxılçılıq üçün çətinliklər yarada bilər. Sentyabr ayında psixoqrafik ərazidə bağlarda dolunun yağması halını müşahidə etmişik. Məsələn, yay ortasında qəfildən dolu yağır və buda ki, taxıl yetişmə ərəfəsində güclü yağışların yağması nəticəsində taxılın yatması halı baş verir ki, bu da məhsuldarlığa güclü mənfi təsir göstərir. Məhsuldarlığın az və ya heç olmaması fermerin növbəti illərdəki təsərrüfat işlərinə də mənfi təsir göstərir. Bazarlarda keyfiyyətsiz məhsulların çoxluğu və qiymətin artması da bəzən bu cür hallar üzündən baş verir. Bunun isə qarşısına yalnız sığorta ala bilər. Təsəvvür eləsək ki, biz bir fermer, bir kənd müəyyən bir məhsul yetişdirib, dolu vurubam bütün məhsulunu məhv eləyibsə və kəndli müflis olubsa, sığorta onun yenidən Bu təsərrüfatatə qayıtması və yenidən təsərrüfatın dirçəldib ərzaq, yaratma prosesə iştirakına imkan yaradır. Gündəlik ki, hazırda dövlət dəstəyi ilə aqrar sığorta mexanizmi ölkədə ən çox becerilən 41 bitkini 30-a qədər risklərdən qoruyur. Son günlərin hadisələri bir daha sübut etdi ki, aqrar sığorta əkinləri və bağları qorumaq üçün olduqca sərfəli üsuldur. Aqrar sığorta tarifləri də fermerlərin imkanlarına uyğundur. Üstəlik, sığorto dəyərinin 50%-ni dövlət öz üzərinə götürüb. Elnur Teymurov, Elçin Qurbanov, Samir Oruç, AS TV Xəbər.